Salam, salam herkese. Bugünkü dersimiz 2. sınıf ders dinlendir. Bölümü 10, ders 2. Mevzumuzun adı orders, yani emirler. Order, emir. Look, bak. Smell, kokla ile. Listen, dinle. Touch, tohum. Clap, el çalmak, yani el çal. Point, göster. Take, götürmek. Jump, tullanmak. Bir de tekrar edelim. Emir, order. Bak, look, kokla ile, smell, dinle, listen, tohum, touch, el çal, clap, göster, point, götürmek, take, tullanmak, jump. Uşaklar, bildiklerimizi tekrarlamak lazımdır. Bir şekilde ne görür uşaklar? Bakmak. Mesela çünkü diyebilirse, look at me, mene bak veya da look, bak. Koklamak görür uşaklar. Ne diyecek koklamaya? Smell, dinlemek. Üçüncü şekilde, listen. Dördüncü şekillerini gösterir uşaqlar. Point. Yani göster, eliyle göstermek, işaret etmek. Point. Beşinci şekilde uşaqlar gezmek görürük. Olacak walk. Altıncı şekilde clap. Yani el çalmağı görürük. Yedinci şekilde jump. Yani tullanmağı görürük. Bir de tekrar edeyim. Birinci şekilde look. İkinci de smile. Üçüncü de listen. Dördüncü de point. Beşinci de walk. Altıncı de clap. Yedinci de jump. Daha sonra uşaqlar exercise 2, yəni çalışma 2-də bizə nə verir? Müxtəlif şəkillər verir və bir şəkilə uyğun hansı göstərir? Yəni oğlan göstərir uşaqlara baxmağı. Baxmaq hansıdır? Təbii ki, biz 3-cü şəkili göstərəcəyik. Yəni 1-ci şəkildə touch toxunmaq, 2-ncidə smell qoxlamaq, 3-ncidə isə uşaqlar göz işarəsi olduğuna görə look, yəni baxmağı seçəcək. Digər isə görür ki, qız əli ilə gül göstərir. Uşaqlar, təbii ki, burada işarə göstərməkdir, yəni işarə etməkdir. İşarə etmək nə idi? Point, yəni ikinci şəkildə seçəcək. Çünki birinci şəkildə clap, əl çalmaq, ikinci şəkildə göstərmək, üçüncü şəkildə smell, qoxlamaqdır. Biz təbii ki, ikincini seçəcəyik. Üçüncüyə baxır uşaqlar, burada görür ki, qız gülü qoxlayır. Təbii ki, burada qoxlamaq, üçüncü şəkildə smell seçəcək. Birincisi də point göstərmək, ikincisi də touch toxunmaq, üçüncü də point göstərmək təbii ki. Dərsi qoxlamaq, yəni biz smell seçəcəyik. Yəni üçüncü şəkli. Exercise 3, çalışma 3. Uşaqlar, burada nədir? Burada biz nə edəcək? Yanında bizə həmin işarələrin göstəricilərini verib. Məsəl üçün, clap for the game. Yəni, görürsünüz ki, piyano üzərində uşaqlar musiqi alətləri çalır. Biz təbii ki, bu zaman nə edirik? Uşaqlar əl çalır. Clap for the games. Yəni, oyunlar üçün əl çalmaq. Digər şəkildə görür uşaqlar dinləmək və təbii ki, dinləməyi radio uyğunlaşdıra bilərik. Listen to the radio. Yəni, radionu dinlə. Üçüncü şəkildə uşaqlar görürük, qoxlamaq var. Təbii ki, qoxlamaq gülə aid ola bilər. Smell the rose. Yəni, qızıl gülü qoxla. Bir daha təkrar edirəm. Smell the rose. Dördüncü şəkildə görürük, tullanmaqdır. Uşaqlar, tullanmaq ipə aid ola bilər. Jump over the rope. Yəni, ipin üzərindən tullanmaq. Bir daha təkrar edək. Jump over the rope. Beşinci şəkildə görür uşaqlar göstərmək var və xəritə şəkli var. Necə olacaq? Point the map. Yəni xəritəni göstər. Bir də təkrar edirəm. Clap for the games. Birinci şəkil. İkinci şəkil. Listen to the radio. Radio dinləmək. Üçüncü şəkil. Smell the rose. Yəni qızıl gül qoxlamaq. Dördüncü şəkil. Jump over the rope. Yəni ipin üzərindən tullanmaq. Beşinci şəkil görürük ki olacaq. Point the map. Yəni xəritə üzərində göstər. Exercise 4, çalışma 4. Uşaqlar bizə şəkillər verir və onlara biz nə olduğunu baxmalıyıq. Birinci şəkildə əllə gözlərini tutduğuna görə uşaqlar biz biləcəyik ki, burada look. Necə deyirdik? Look. Digər şəkildə listen. Çünki qulaqlarını göstərir, dinləməyi göstərir. Listen. Üçüncü şəkildə burnunu göstərir, burnunu işarə edirsə, yəni qoxlamaq olacaq. Smell. Dördüncü şəkildə uşaqla müqayisəlidir. Həm point göstərə bilər, yəni əlini işarə edir, point seçə bilərik. Həm də eat seçə bilərik, yəni yemək yemək. Amma burada point daha məqsədə uyğundur, çünki barmaqla göstərirsə olacaq point. Bir daha təkrar edirəm. Look, listen, smell, point. Bu formada uşaqla keçə bir də sözləri təkrar edək. Uşaqla əsas sözləri öyrənmək. Sözləri öyrəndikdən sonra rahatlıqla siz şəkil üzərində təsvir edə biləcəksiniz. Order, əmir. Look, bax. Smell, qoxlamaq, iyləmək. Listen, dinlə. Touch, toxun. Clap, əl çal. Point, göstər. Take, götürmək. Jump, tullamaq. Uşaqlar, mən niyə görə bunlara tulla vermədim? Çünki
to versin, to look versin, baxmaq gedəcək. Amma bizə bax, yəni əmr edir, bax. Eləcə də to smell, qoxlamaq, iyləmək gedir. Amma bizə lazımdır qoxla, iylə, yəni əmr formasında. Ona görə əmrlər bu formada, yəni to-suz yazdım ki, məsləhətsiz yazdım ki, siz biləsiniz ki, sadəcə bax, et, göstər, yəni sadəcə maksız, məksiz olsun ona görə. Belə uşaqlar, inşallah ki, izahım aydın olar. Əgər hər hansı bir çətiniz yaranarsa, rəb bölməsində qeyd etməyi unutmayın. See you next lessons. Növbət dərsədə görüşənə dək.